Türkiye Azerbaycan Dostluk İşbirliği ve Dayanışma Vakfı Başkanı Profesör Doktor Aygün Atar internet bağlantısıyla karşımızda. Sayın Atar merhabalar. Merhabalar, iyi yayınlar. Teşekkür ediyoruz. İlk olarak başımız sağ olsun, başınız sağ olsun. Şimdi iki ülke arasındaki aslında çıkan kapsamlı en son kapsamlı çatışma 2016 yılında yaşanmıştı ve 4 gün sürmüştü. Sonrasında Azerbaycan ordusu işgal altındaki topraklarındaki stratejik bölgeleri kontrolünü sağlamıştı. Şimdi ne oldu da birdenbire tüm dünya bu Covid-19'da savaşırken, uğraşırken bir anda Ermenistan'ın böyle oldukça çirkin ve alçak diyelim aslında bir provokasyonu oldu ve maalesef Azerbaycan ordusundan da şehitler geldi. Nedir bunun arka planında? Eee, evet, ben eee öncəliklə olaraq həm e, Azərbaycanda həm Pəncəkalxan əməliyyatını e, da həyatını qayb edən şəhidlərimizə rəhmət diliyorum. Eee, son dövrlərdə Ermənistana həyata keçirdiyi e, bu e, akıl almaz, xatirsiz, e, beynəlxalq hüququ heçə sayan, fitursuzca e, sivil e, yaşayış məntəqələrini ağır toplarla e, Viyana yəni, insan aqlı almayacaq bir həssizlikdə həyata keçirdiyi bu olayları e, sizin də ağınıza salıq, gerçəkdən də çox talışaqça, çox insanlıqdışı e, bu olayları şiddətlə tınıyorum. E, Öncəlik bunu söyləmək istərəm. E, Türkiyəyə, e, Türk dövlətinə, e, Türk millətinə həssənəsiz e, Azərbaycan deyib acımızı paylaşan ortaq acımızdır. Zaten Mustafa Kemal Atatürkün söylədiyi sevincimiz ortaq, kədərimiz ortaq olan ə bir millət olaraq, şəxsim adından Azərbaycan doğumlu Türkic Cümhuriyyəti dövləti vətəndaşı bir insan olaraq çox təşəkkür edirəm həbəmizə. Yalnız burada şö bir gerçək var. COVID-19 ilə dünya boğuşarkən sizdə söylədiyiniz kimi Ermənistanın bu yaptığıqlarına nə ad vermək olur? Adı çox basittir. Ermənistan həyatı boyunca varlıq səbəbini belə yuritmiş olduğu sinsi siyasətlər. Ölkələrin devletlərin zor dövrlərində e, işdə işte, e, insanın aklının almayacağı intriqalar çevirərək belə bir muaziyə sahibdir dövlətdir. Mən burada həycandan uzaq, tamamilə e, bunları rəqəmlərə dayalı bilgilər olduğu üçün bu qədər rahatlıqla söylüyorum. Osmanlının ağır dövrlərində, e, zor dövrlərində, iyi günlərində, çox iyi görevlərində olanlar da daxil olmaqla Osmanlı dövlətinə yapılmış ihanətləri biliriz. Amma e, bu e, sürəc yani bir salgın sürecini insanların birbiriyle dayanışma içerisinde olduğu, insanlığın birbirine sıkıca kenetlendiği böyle bir süreci kişisel ve çirkin emellerine alet eden bir Ermenistan var karşımızda. kareti ana haberlerine katılmıştım ben tahminen bir buçuk ay bundan önce. Ermenistan böyle bir süreçte o zaman yapay bir uydurma, yapay kriminal bölgədə e, varlığını dövlət olaraq lans etmişdi. Sözdə e, bir Qarabağ bölgəsində qurmuş olduğu dövlətin cümhurbaşkanlığı seçkilərini ger keçirmişdi. Akabində tùmurların yapılması nəyin göstərgəsidir? Son dövrlərdə Azərbaycanda siz də bilirsiniz, türk qasında da yer aldı. Azərbaycan dövlət başkanı tərəfindən dünyanın içərisində bulunduğu bu zor şərtlər daha insancıl bir mühitdə konuşulub, gələcək gönəlik fərqli strategiyalar bəirlənməsi nöqtəsində Birləşmiş Millətlərin İlham Əliyev onu nisbi bir toplantıya dəvət etdi. Evet. Covid nedeniyle. Ve bu da Birleşmiş Milletler tarafından da, Birleşmiş Milletler'e üye olan devletler tarafından da memnuniyetle karşılandı. Tam bu sürecin akabinde Ermenistan'ın bu hareketi Azerbaycan'ın uluslararası siyaset arenasında işte ileri sürdüğü fikirleri, akıllı olan ve insanlığa yararlı olan fikirlerden duyulan rahatsızlıkla birlikte aslında kendisini farklı göstererek işte biz barışçıl çözüm yanayız söylemine de tamamen e, zıt olan e, bir hareketi ortaya koyduğunu görüyoruz. Bakınız, e, Ermenistan e, Milli Savunma Bakanı'nın e, Agit Minsk Grup'u da başta olmakla Avrupa Birliği'ni aslında hukuksal açıdan dizayn etmesi e, olan temel görevi. Kuruluşlara geçen hafta e, bir açıklaması var, donarak, ben donarak okudum. Orada diyor ki, biz e, gerekirse tovuzu da, tovuz Yəni hazırda bu çatışmaların boy göstərdiyi bölgə Azərbaycan, Ermənistan və Gürcüstan sərhərində Azərbaycan torpaqlarıdır. E, tovuz ilini də biz gərəkirsə bu ilin torpaqlarını da alırıq. Yəni işqal politikasını bu qədər futursuz bir şəkildə dilə gətirən bir Ermənistan görürük. Xalq olaraq soracaqsınız ki, peki Ermənistan iqtisadi olaraq zor şəraitlər altında, iqtisadi ilə cəbəlləşən və günlük iqtisadi eee şö söyleyeyim size yani eee Ekonomisi çok zor olan bundan dolayı da e, nüfuslu sıkıntıda olan bir ülkedir. Bu cesareti yani, nereden almış? Yani şöyle diyebilir miyiz e, Sayın Atatürk? Mesela Dağlık Karabağ e, sorunu işte 28-30 yıldır devam eden bir sorun aslında evet. baktığımız zaman. Ve biz son e, yıllarda da aslında Azerbaycan'ın e, silahlanmaya giderek daha güçlü bir konuma geldiğini de biliyoruz. Evet. E, Ermenistan'ın da aslında hem iç politikada hem de e, ekonomide yaşadığı e, sorunları da biliyoruz aslında Covid-19 da evet. bunlardan bir tanesidir aslında. Peki bu süreçte acaba halkın, Ermenistan halkının dikkatini başka noktalara çekmek için atılan bir adım olarak Teşekkür da düşünülebilir ederim. mi? İşte. Çok doğru, çok doğru. Teşekkür ederim size. Dün katıldığım yayınların birisinde de aynen bu ifadeye de yer vermiştim. Ermenistan iç politikada karşılaşmış olduk sorunlardan daha farklı bir adrese çekerek, daha farklı bir mecra yaratarak halkın düşüncesini farklı yere yönlendirmek için veya halkın çok net bir şekilde Paşinyan'la ilgili Ermenistan'da itirazlar var. Paşinyan'ın yetersiz olduğunu, Paşinyan'ın Amerika tarafından okulduğa oturtulduğunu, o o koltukta oturduktan da sonra bölgede hem Rusya ile hem Amerika ile farklı pazarlıklara girerek aslında Ermenistan'ın ve Ermeni halkına çok zarar verdiği aleni bir şekilde konuşulmaktadır. Bütün bunlar da bir faktördür, önemli bir faktördür. Ama burada daha önemli olan bir faktör var. O da burada boy göstermiş olan Güney Kafkasya'da eden olayların tümünü her zaman bölge açısından ve yakın doğu coğrafyasıyla ilintili bir şekilde değerlendirmeliyiz. Şurası bir gerçektir ki son dönemlerde Doğu Akdenizle ilgili Türkiye'nin ortaya koymuş olduğu görüş, Libya'da Türkiye'nin varlığı, en nihai olarak Ayasofya ile ilgili Türkiye'de açıklanmış olan bu karar bunların tümünden birinci derecede arasız olan dövlətlərin arasında Rusiya boy göstərməkdədir. Ermənistanın bu fütursuzca hərəkətlərinin tümünün arxasında dəstək almış olduğu Rusiya var. Mən bu qaynağa atılacağımı bildiyim üçün hazır ə, əlimdə olan Qaraqabax sorunu kapsamında Ermənlər və Erməni siyasəti adlı Atatürk Tədqiqat Mərkəzi tərəfindən 2005-ci ilində yayınlanmış olan bir kitabından bir bəlgəni izniniz olarsa sizinlə paylaşmaq istəyirəm. Təbii buyurun. 1723 da. Bizə çar Petrovin imzaladığı və üzərində ermənilərin himayə edilməsinə və onların Xazar qızı əyalətlərində yerləşməsinə müsaidə edilməsinə iltimas edən yazılı bəlgə. Rus arxivlərindən istifadə e, etmiş olduğum bu bəlgədir. O gündən bu günə mən Qafqaziyayla əlaqəli, bu bölgəylə əlaqəli Ermənistanın Rusiyanın Çarlıq Rusiyası dövründə bir Ermənistanın qurulması, Sovet Rusiyası dövründə iləli karakol görəvinin Ermənistanə verilməsi və bu gün də e, Türkiyə ilə Ermənistan arasındakı sərhədləri qoruyan askeri birliklərin, Rus ordusundan müntəşəkkil olan Rus askeri birliklərinin olduğunun bilinərək altının çəzilməsində yarar görürəm. Yəni əslində bu rəsmi çox yönlü oxumamız gerekiyor. Birləşmiş Millətlər başda olmaqla, uluslararası təşkilatların Artsax Ermənistanı xənanma deyil. Ki, bu son olaylarla əlaqədə biliyorsunuz, Birləşmiş Millətlər bir açıqlama yapdı və eşit bir şəkildə dəyərləndirərək tərəfləri e, barış və çözüm sürəcinə dəvət etdi. Oysa Azərbaycan evet. zaten Ermənistan Azərbaycan torpaqlarının 20%-ni işğal etmiş vəziyyətdədir. Biliyormusunuz, Ermənistanın yüz ölçümü e, 28. 9000 kilometr karedir. Ermənistanın Azərbaycandan işğal etmiş olduğu torpaqların ümumi ölçümü 17.2000 kilometr karedir. Yəni 30 ildir bir dövlətin işğal siyasətinə bu qədər səs çıxarmadan, uluslararası təşkilatların, qurumların, Birləşmiş Millətlərin AGIT Minsk qrupunun qınama ilə yetinməsi əslində əsəf verici bir olaydır. Birləşmiş Millətlər ola üstü toplanmalı. Burada Azərbaycanla birlikdə Türkiyə Cümhuriyyət dövləti də e, dirayətli bir şəkildə Birləşmiş Millətlərin Ermənistanın bu son fütursuz e, təxrisu ilə ilgini Birləşmiş Millətlərin toplanmasının tələb etməlidir. Tüm türk cümhuriyyətləri əqraba topluluqlar da buna dəstək verməlidir və uluslararası hüquqa uyğun bir şəkildə Ermənistan cəzalandırılmalıdır. Yoxsa e, şımarlıq bir uşaq kimi Qafqaziyə bölgəsində hər e, canı istədiyində Azərbaycanda 1,5 yaşındakı 3 sene bundan öncə bəbəyi katl Ermenistan bugün utanmadan Tavuz bölgesinde sivil halkı e, otomatik silahlarla tarıyor. Buna son verilmesi için somut olarak adım atılmalıdır. Ve Azerbaycan da bu konuda kararlıdır. Azerbaycan Cumhurbaşkanı hiçbir askerimizin kalın yerde kalmayacaktır. E, bölgedeki olası bir savaşın da bütün sorumluluğu, mensuliyeti diyerek altını çizdi. Tüm sorumluluğu Ermenistan'dandır. Peki Sayın Hattar, şimdi siz Azeri kaynaklardan aldığınız bilgilere göre son durum nedir? Bundan sonraki süreci nasıl görüyorsunuz? Şimdi Azerbaycan üst üste açıklamalar yaptı. Azerbaycan Savunma Bakanlığı'nın açıklaması vardı. Bu arada az önce Türkiye Savunma Bakanlığı bir açıklama yaparak e, bu da önemliydi. Çünkü ilk kere askeri açıdan Türkiye Savunma Bakanlığı evet. açıklama yaparak sonuna kadar tüm kaynaklarla e, Azerbaycan'ın yanında olduğunu bu konuda bildirdi. Dışişleri bildirdim. Bakanı da benzer bir açıklama Dışişleri yaptı. Bakanlığı, Cumhurbaşkanlığı Sözcüsü de yaptı İbrahim Kalın'da. Cumhurbaşkanı Sözcüsü, Cumhurbaşkanı Yardımcısı dün evet. akşam itibariyle bir bütün mühalifet partilerin liderleri, önde gelenler, evet. milletvekilleri bunların hepsi çok güzel. Ee, bununla birlikte mən teşekkür ederim, minnettarım, e, şükran duygularımı ifade ediyorum. Yalnız bununla birlikte e, Azerbaycan'daki açıklamaları dikkatli bir şekilde e, okumaya gayret ediyorum. Ben yalnız satır altı ifadelerde de Azerbaycan artık hem milletten gelen Azerbaycan halkının tepkileri. Çünkü Azerbaycan'da yaşlı, genç, kadın, erkek herkes savaşalım ve Karabağ'da dahil aslında Kadim İravan e, Revan yurdu, Türk yurdudur. Ermenistan'a haddini bildirelim diye ciddi bir heyecan var Azerbaycan'da halkta. Azerbaycan e, Cumhurbaşkanı aynı zamanda biliyorsunuz ki Ali Başkumandandır, yani kuvvet komutanıdır. O da aynı şekilde Ermenistan artık sınırı aştı diyor. Yani Ermenistan tıpkı Çavuşoğlu'nun söylediği aklını başına toplasın, ayağını denge alsın mahiyetinde İlham Aliyev'in deyimi var ama bunun altında da şu var. Diyor ki artık barışçılıyor Roll up. Bu olayın çözümlənməsində e, biz hər yolu denədik, çox müsaməhkər davrandıq, uluslararası hüquqa uyğun bir şəkildə, e, işte çözüm barış içərisində bir çözüm mürətilməsi yönündə, amma Ermənistan bütün şərtləri zorladı. Dolayısıyla bizi fərqli şəkildə addım atmağa məcbur qoydu Ermənistan. E, bu şunu göstərir ki, Ermənistan bu əməllərinə davam edərsə, bu şəkildə davam edərsə, sizin də dəmin fonun e, başında söylədiyiniz kimi E, silahlı gücləri güclətli bir silahlı orduya sahib olan və bir olası bir savaş durumunda, bir savaşda zəfər qazanabilməsi üçün hər türlü altyapıı yığışdırmış olan və mənəvi olaraq da millət tərəfindən hər kəs millət-dövlət işbirliyi çərçivəsində və e, olası bir savaşda biz varız, bir nəfəriz dediği üçün Azərbaycan gərəyini yapacaqdır və Ermənistan ona xəttini bildirəcəkdir. Və şahsən bu konuda uluslararası hüquq qayret etmiş olan 30 sənəd Azərbaycanın artıq bundan sonra Ermənistanın haqq etdiyi şəkildə hərəkət etməsindən yana olanlardanın bunu da söyləmək istəyir. Yaxşı, sayın atlar, təşəkkür edirik iştiraklarınız üçün. Bir kez daha başınız sağ olsun, başımız sağ olsun. Da, başımız bu qədər əhəmiyyətli bir fonuya böyləsinə geniş yer ayırdığınız üçün mən sizə təşəkkür edirəm. Salamlar, hörmətlər. Təşəkkürlər, sağ olun. Evet, Azerbaycan ve Ermenistan arasında yaşanan gerilimi Türkiye Azerbaycan Dostluk İşbirliği ve Dayanışma Vakfı Başkanı Profesör Doktor Aygün Atarla değerlendirdik. Şimdi haber aktife kaldığımız yerden devam edelim.